Salam əziz izləyicilər, xoş gördük sizləri və yeni bir hərbi texnologiya bu dəfə yenə Türkiyədən gəldi. Nə oldu? Türkiyə artıq elə bir şey kəşf elədi ki, ondan dünyada kopyası belə yoxdur, hələ kəşf olunmayıb. Fikirlərdə də belə olmayıb, amma artıq Türkiyə bunu yəni, yaratdı, maketlərdə deyil, doğrusunu. Yəni, bu nə bir şeydir? Uça artdı raket. Bununla bitmədi. Tək raket deyil, uzun mənzilli raketdir. Bombadır, suyun altında yəni gözləyən mayındır, yəni minadır. Bu da nə deməkdir? İstəsələr F-16'lar, istəsələr akıncılar bunu uzaq mənzilli genəkli raket kimi yer üstü və su üstü bütün obyektləri dağıda bilər, vura bilər. Lazer bombası ola bilər ki, tam isabət nöqtəyə dəysin və ya suyun altında göz şikarını gözləyən bir minaya çevrilə bilər ki, çox funksionallı, çox mənzilli bir analoğu olmayan, yəni təkrarı olmayan bir, yəni çox funksionallıdır. Torpeda kimi torpedadır, mina kimi minadır, lazer bombasıdır, raketdir, hamısı bir yerdə uça atdı, bir mərmidir, bir silahdır. Yəni radar bunu tutmur. Sonar da tutmur ki, su altı radar deyirlər sonara. Bu da onu radar tutmaq istəyən moment suyun altına girir. O dəqiqə suyun altına girir, radar onu itirir. Yəni tam bir amfibiya bir raketidir. Bir yeni növ silahdır. Və bunun əsl özəlliyi raket kimi və bomba kimi istifadə edilməməsidir. Əslində bu su altında su altı bir mina kimi, torpeda kimi nəzərə tutulub. Yəni günlərlə suyun altında şikarını gözləyir. Dost düşmən tanıma, taarruz və dost düşmən tanıma funksiyası var. Dost gəmi və ya düşman gəmisi tanıması var. Bu da nə deməkdir? Günlərlə suyun altında gözləyir və düşman gəmisi onun üstündə olan kimi qalxır onu vurur və məhv edir. Belə əziz izləyicilər, Türkiyənin artıq qabağını almaq qeyri mümkündür. Türkiyə artıq bir var sıradan bir şeylər düzəltsin ki, bütün dünyada var. Bir var ki, bütün dünyanın hərb sistemini lərzəyə gətirsin. Bu da nə deməkdir? Bütün dünya hərb sistemini Türkiyə görə dəyişdirilməlidir. Çünki Türk artıq yenilik gətirir və çox Avropa ölkəsi Türkiyə artıq çatdırmır. İçində Almanya olaraq Türk texnologiyası artıq yeni bir sistemdir. Belə əzizlər, kanalımızda qalın, yeni xəbərlərdən məlumatlı olun. Sağlıqla qalın.